الحمد لله الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه الآتون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتان ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا اللهم لعن قاتلي فاطمة الزهراء سلام الله عليها السلام عليكم ورحمة الله وبركاته Allah'tan bu hüzünlü günler münasebetiyle başta Server-i Alem Hazreti İmam Zaman-ı Celallah Ta'ala Felecehu Şerife tesliyet başsağlığı arz edirik ve saniyen bütün müminlere ve şiyelere başsağlığı arz edirik. Dünen dedik ki inşallah Hazreti Fatime Zehra Salamullah Aleyha'nın adları barədə danışacaq ve dünenleri kismet oldu bize Allah nasip eledi Hanım Zehra Salamullah Aleyha'nın müheddəsə adı barədə mübarəkə adı barədə danışdıq ve bugün inşallah nasip olsa müheddəsə adı haqqında danışacağız. Keçən mövzumuzda dedik ki, Hazreti Zəhranın adları Allah tərəfindən verilib. Bu adlar Hazreti Zəhranın şəxsiyyətini tanıtmaq üçündür. Bu bir qaydadır. Sözlər çoxaldıqda mənalar çoxalır. Xanım Zəhra salamullah əleyhanın da adlarının çoxluğu onun özəlliklərinin çoxluğuna dəlalət edir. Hazreti Zehra salamullah aleyhanın mühüm özelliklerini ihtiva edilen, daşıyan adlarından biri de Muheddese adıdır ki, inşallah bugünkü söhbətimiz bu barədədir. Birinci Muheddes sözünün mənasına baxaq. İmam Sadık aleyhissalatü vesselam buyurur ki, Ve emmel muheddes, Muheddese gəlincə nə deməkdir? Fəhüvəllədi yəsməu kəlaməl mələk. O bir şeydir ki, onun vasitəsi, həmin muheddes olan şəxs, mələyin səsini eşidir, sözünü eşidir. Vəla yara, amma özün görmür. Vəla yətihi filmənam, yuxusunda da mələk ona gəlməz. Bu sadəcə müheddəs sözünün mənası idi. Bu sözün Həzrəti Zəhra ilə əlaqəsindən danışmırıq. Yəni, ümumiyyətlə, müheddəs nədir? Yuxuda yox, məsələn, aşkara mələyin özünü görmədən, səsini eşitməyə, sözünü eşitməyə, danışığına qulaq asmağa nə deyilir? Müheddəs deyilir. Hər şeydən əvvəl baxaq görək, mələklər peyğəmbərdən başqa şəxslərə əvvəla nazil olublar, yoxsa olmayıblar. Çünki bəzi iradlar var, ona görə buna baxacaq birinci ki, bəziləri deyirlər ki, qadına mələk nazil olmaz, qadına mələk gəlməz. Və yaxud peyğəmbərlərdən başqa şəxslər mələkləri görüblər ya görməyiblər. Bu sualların cavabının ən yaxın yolu Qurani Kərimdir. İnşallah bir neçə ayə oxuyuram cənablarımızın huzuruna. Ali İmran suresi ayet 42-43 ve izgaletil melaiketu ya Meryem Allah meleklere meleklere ve izgaletil melaiketu melekler dediler ya Meryem innallah estafaki ve tehhareki Allah seni seçip ve pak edip ve estafaki ala nisail alemin ve bütün alemlerin kadınlarından üstün edip Ya Meryem, qunuti rəbbik. Ey Meryem, öz Rəbbin üçün qunut tut, vəcudi, səcdə et, vərkə'i mərrakin. Rükü edənlərlə birgə, rükü elə. Yaxşı, əziz adamlar, bu ayələr aşkar göstərir ki, mələklər Həzrəti Meryem salamullahi əleyha ilə neyiniblər? Söhbət ediblər. Başqa ayələrə nəzər sala. Ali İmran surəsi ayə 16, 17, 18, 19, 20. Vəzkur fil kitabı Meryem. Kitabda Məryəmi yada sal, xatırla. Və iz intəbəzət kənara çəkildiyi vaxt haçan min əhliha məkanə şərqiyə. Şərq tərəfdə olan bir məkanda öz əhlindən kənara çəkildiyi zaman Məryəmi yada sal. Fəttəxəzət min dunihim hicabən. Demək bir hicab əmələ gəldi. Bir
perde diye bir karşısına alan bir şey oldu. Fe ersenna ileyha ruhana, öz ruhumuzu ona gönderdi. Burada ruhtan maksat Hazreti Cebrail aleyhissalatu vesselam'dı. Fe temessele laha beşeren seviyye, onun için kamil bir insan suretinde görsendi. Yani Hazreti Cebrail aleyhissalatu vesselam bir insan suretine düştü, geldi Hazreti Meryem salamullahi aleyhanın yanına. Galet dedi, inni euzu bir rahman. Galet kime kaydır? Hanım Meryem'e kaydır. Galet inni euzu bir rahman minke. Mən səndən rəhman olan Allaha pənah aparıram. İn kuntə təqiyyə, əgər təqvalısansa. Mənası budur ki, bir kişini görüb, qorxur, yəni mənə yaxın düşmə. Qalə innəmə ənə rəsulu rəbbik. Cəbrail ona deyir ki, mən sənin Rəbbimin rəsuluyam. Rəbbim, sənin Rəbbim məni göndərib sənin yanına. Li əhəbələki qulamən zəkiyyə. Sənə bir dənə pak qulam versin deyə, oğul versin deyə. Qalət ənna yəkunu li qulamun. Mən üçün, mənim hardan oğlum ola bilər, övladım hardan ola bilər? Vələm yəm səsini bəşər, heç bir dənə bəşər əli mənə dəyməyib. Vələm əku bəqiyyə, mən pis əməl sahibi o olmadığım halda, yəni mən pis adam deyiləm. Əziz insanlar, indi bu ayələr göstərir ki, Həzrəti Məryəm salamullahi əleyha, Cəbrail əleyhissalamı görüb, və onunla söhbət eləyib. Digər ayələr Hud surəsinin 69, 70, 71, 72 və 73-cü ayələri. Kim barədədir? Və ləqəd caət rusuluna İbrahim. Gəldi bizim elçilərimiz hara? İbrahimin yanına bilbuşra bir müştuluq gətirdilər. Caət bilbuşra müştuluq gətirdilər. Həzrət İbrahimə qalu səlamən, qalə səlamın. Onlar salam verdilər, İbrahim də salam verdi. Fəmə ləbisə əncə bi iclin hənidin. Həzrət İbrahim əleyhissalam əlində bir buzov bişirmişdi. Onu gətirirdi, yağı dama dama, yağı damcılayırdı. Fələmmə rəa əydiyəhum la təslü iləyhi. Elə ki, yəni gətirdi qoyduların qabağına qonaq kimi də bir növ. Gətirdi qoyduların qabağına ki, yesinlər. Fələn marə əydiyəhum la təsili iləyhi. Gördü ki, əlləri çatmır bu yeməyə. Yəni, yemirlər. Nəkirəhum. Qoxdu və o cəsə minhum xifətən bir qorxu keçirdi. Yəni, bunlar kimdilər, gəliblər, neçə nəfərli adamdır. Bunlar da yaşlı adamlardır. Əlbəttə, qalu la təxəf. Onlar dedilər, qoxma. İnna ursinna ila qovmi lut. Allah bizi göndərib lut qovminə. Yəni, lut qovmini neynəməyə? Bəla getirməyə onlara, bəla nazil eləyəcək, Lut qövmünü darmadağın eləyəcəklər. Və əmrəətuhu qaimətun fəzəxikət. Qadını və əmrəətuhu, yəni İbrahim əleyhissalamın xanımı Saradan söhbək edir, qaimətun ayaqsaydı, fəbəxikət, güldü, fəbəşərna bi İshaq və min vərai İshaqə Yaqub. Deyir, biz onu İshaqla müjdələdik. Axı, bunların övladı olmurdu. Həzrəti İbrahim əleyhissalamın övladı olmurdu. Yaşları da həddindən artıq çox keçmişdi artıq. 90 yaşdan yuxarı idilər. Biz deyir, müştuluq verdik ona. Nə ilə? Oğulları olan İshaqla və İshaqdan sonra gələcək oğlu Yaqubla. Müştuluq verdik ki, yəni sizin uşağınız olacaq. Qalət. Qalət yəni qadın dedi. Sara xanım dedi. Ya vəylətəa. Vay, vay bizə. Əlidu, mən övlad dünyaya gətirəcəyəm və ənə əcuzum. Mən acizəm bu işdən, yəni mən qocayam. Və haza bəli şeyxən, bu da mənim ərimdir, qoca kişidir. İnna haza lə şey on əcib, bu çox təəccüblü bir şeydir. Yəni, necə yəni mənim övladım olacaq, uşağım olacaq? Mələklər deyirlər, qalu ətəəcəbinə min əmrillah. Sən bəyəm Allahın işinə təəccüb edirsən, Allahın işinə irad bildirirsən. Rəhmətullah və bərəkatuhu aleykum. Allahın rəhməti və bərəkəti sizin üzərinizədir. Əhləl beyt. İnnəhu həmidun məcid ki, ey ev əhli, Allahın rəhməti və bərəkəti sizin üzərinizədir. İndi, əziz insanlar, bu ayələr də göstərir ki, İbrahim əleyhissalamın yoldaşı Həzrəti Sara, salamullahi əleyha, mələkləri görürdü və onunla söhbət eləyib, onunla danışıb. Bu ayələri ona görə yada salırıq ki, biz deyəndə xanım Zeynəb, xanım Zəhra, salamullahi əleyhaya, mələk nazil olub, deyirlər xanıma mələk nazil olar. Həzrəti Məryəm salamullahi əleyhə bəyəm xanım deyil. Həzrəti Sara salamullahi əleyhə bəyəm xanım deyil.
Biz deyəndə xanım Fatiməyə vəhiy gəlirdi. Bunlar deyirlər qadına bəyən vəhiy gələr. Musa peyğəmbərin anası qadın deyir, Allah buyurur ki: "Və o heyna ila ummi Musa." Biz Musanın anasına nə elədik? Vəhiy elədik. Əlbəttə sizin məqsədiniz məlumdur əslində. Bu xanımın o xanımlardan aşağı olmağın aşılamaqdır. Ki bu da bizim üçün önəm daşımır, kəsb eləmir. Mərhum Şeyx Səduq Quddisəsi ruh, Allah ruhunu şad eləsin, Zeyd ibn Əli'dən İmam Sadiq əleyhissalamın rəvayəti nəql edir. İnnə masumiyyət Fatimə mühəddəsətən, buna görə Fatimə mühəddəsə adlanıb ki, liənnəl mələikətə kanət təhbitu minəssəma, çünki mələklər göydən yerə inirdilər, fətuna diha kəmatuna deməliyəm, ona nida edirdilər, o ilə danışırdılar, necə ki Məryəmə nida edirdilər, Məryəmlə danışırdılar. Diqqət buyurdunuz indi, əziz insanlar, gözəl insanlar, ki, Həzrəti Xanım Zəhra salamullahi əleyhanın bir adlarından biri mühəddəsədir. Buna xatir ki, mələklər ona da nazil olurmuş, onu ilə danışırmışlar və onu ilə söhbət edilmişlər. Buna deyərlər mühəddəsə. Bu xanım əzəmət baxımından elə bir zirvədədir, elə bir yüksəklikdədir ki, mələkin ona nazil olması xanım üçün izzət o şərəf deyil, ha. Bəlkə mələk üçün izzət və şərəfdir ki, Həzrəti Fatimə Zəhra salamullahi əleyhəyə nazil olurmuş, ona qulluq edilmişlər, onu ziyarət edilmişlər, onu ziyarət eləməklə böyük-böyük məqam və dərəcələrə çatırmışlar. Xanım Xədicə salamullahi əleyhə dünyasının dəyişəndə xanım Fatimənin 5 yaşı var idi. Öz həyat yoldaşları arasında Peyğəmbərin ən çox sevdiyi xanımı bilirsiniz ki, xanım Xədicə salamullahi əleyhədir ki, ona ilk iman gətirən qadın da odur. Hətta o bir çox qadınlar ki, o zamanlarda xanım Həzrəti Peyğəmbəri inkar edirdilər, bu xanım ona iman gətirmiş ilk xanımdır. Bəzi qadınların şəhnini qaldırmaq üçün əlbəttə tarix bu xanıma bir qisim lazımsız sözlər yapışdırıb, haqsızlıqlar eləyiblər bu qadına, bu xanıma. Bu da məlumdur, artıq səbəblər məlumdur, bilirsiniz kimlərdir, nəyə, kim üçün eləyiblər bunu. Hər zaman Peyğəmbərin yanında Həzrəti Xədicə salamullahi əleyhənin adı gəlirdi. Yazarlar belə yazırlar, tarix yazarlar belə yazırlar. Peyğəmbər Əkrəm uşaq kimi ağlamağa başlayırdı, uşaq kimi ağlayırdı və Peyğəmbərin ağlamağına bəzi qadınlar da nə inirdilər? Tənə vırırdılar. Peyğəmbər onlara deyirdi ki, səsinizi kəsin. Siz sonsuz qalmışsınız, bir uşaq dünyaya gətirə bilməmsiniz, ancaq o mənə Fatimə kimi övladlar əta eləyib, siz məni inkar edəndə o mənə iman gətirib. Yəni, xadım Xədicə salamullahi əleyhənin Peyğəmbərin yanında çox yüksək hörməti olub və Peyğəmbər Əkrəm də onu həddindən artıq çox istəyirmiş. Ümumiyyətlə, biz xanım Xədicə salamullahi əleyhədən danışsaq, çox danışarıq, sözlər çoxdur. Siz insanda imanın həddinə baxın, baxız. Bilirsiniz ki, həddindən artıq çox pullu olub, həddindən artıq çox imkanlı olub, çox pullu olub. Həm atasından qalan miras var idi, həm özünün Şam karvanları var idi ki, karvanlarla qızıl, parça, nə bilim, nə qədər şeylər, qiymətli parçalar satışı ilə məşhur idi. Dəvə karvanları var idi, yəni dəvələr daşıyırdı onun. Amma Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmlə evləndiyi gün, haba birinci gün, iman babıdır. Ona bu 4 qadından biridir. İmanın yüksəkliyinə bax. Peyğəmbərlə evləndiyi gün, həmin gün yatmağa bir şeylər də qalmamışdı. Hər şeyini Allah yolunda sərf eləmişdi bu qadın. Peyğəmbərin göstərişiydi. Peyğəmbər belə istəmişdi, o da elə elədi. Hər şeyin verdi, ya hər şey. Ona görə deyiblər ki, kasıbın imanından çox varlının imanı daha dəyərlidir. Çünki varlı olan halda iman saxlamaq çətin məsələdir, çox çətin məsələdir. Bir insan həm varlı ola, həm imanı ola, həqiqətən kişidir. Yəni, insan biraz əlinə pul yetişdi, Allahı unudar, Peyğəmbəri unudar, namazı unudar, orcu unudar. Yəni, o ki, ürək xoşhalı oldu, ürək sevincisində yaşadı, artıq heç nə vecinə almaz insan. Amma kasıb olanda ürək dərdlə doludur, ancaq Allahın ətəyindən yapışır da başqa yolu da yoxdur, başqa ünvanı da yoxdur. Bu qədər əzəmətə, şövkətə, cəlala sahib olan bir xanımdır Həzrəti xanım Xədicə. Hətta bir hədislərdə mən görmüşəm və danışmışam da Peyğəmbər Miracdan
qaydanda bir dəfə Cəbrail əleyhissalatu vesselama dedi ki, bir göstərişin var mənə. Yəni bir bizim dilimizdən deyək, öz dilimizdən əlbəttə eyib tutmasınlara bu sözü. İndi loru dildə deyirəm də. Yəni peyğəmbər bir növ Cəbrailə deyir ki, əleyhissalatu vesselam deyir ki, mənə dair bir qulluğum var. Belə bir söz deyir Həzrəti Cəbrailə. Cəbrail əleyhissalatu vesselam deyir ki, Xədicəyə bizdən salam çatdırarsan. Yəni bu qədər hörməti, ehtiramı yüksək bir xanımdır xanım Xədicə salamullahı əleyha. Bu xanım Xədicə dünyasını dəyişəndə çox heyrətəngiz bir hadisə baş verir. Sənədi qeyd edirəm. Şeyx Tusi Əmalidə səhifə 175 Əl-Xəraic Vəl-Cərəih Qutbuddin Ravəndi rəhmətullah əleyh cild 2 səhifə 529 və 530 Biharül-Ənvar Əllamə Məclisi cild 16 səhifə 1 cild 18 səhifə 385 cild 43 səhifə 28 İmam Sadiq əleyhissalam buyurur. İndi diqqət edin. İnna Xədicə salamullahi əleyha lamma tuvfiyyət elə ki Həzrəti Xədicə salamullahi əleyha vəfat elədi. Cəalət Fatimə təluzu bi Rasulillah. Xanı Fatimə Zəhranın 5 yaşı varmış. Özün dir yapışdırıb peyğəmbərə və təduru huləhu. Başına fırlanır və təsəluhu ya əbəta eynə ummi və ya ağlayır dir anam hanı, anam hanı. 5 yaşında qızdı anası dünyasında eşi. Eynə ummi fəcəalən nəbi la yücibuha. Peyğəmbər də ağlayır, cavab verə bilmir ona. Fəcəalə təduru. Xanım 5 yaşında qızdır. Genə dolanır Peyğəmbərin başına. Və təsəluhu ya əbəta eynə ummi. Ay ata anam hanı. Və Rəsulullah la yədri ma yəqulu. Peyğəmbər bilmir nə desin. Fənəzələ Cəbrəil. Cəbrəil nazil olur. Fəqalə innə rəbbəkə yəmurukə ən təqra alə Fatimətə əssəlam. Diqqət elə. 5 yaşında bir qız. Cəbrail nazır peyğəmbərə deyir ki, Allah deyir ki, məndən Fatiməyə salam ver. Və təqulə ləha innə ummuki və denən ona ki, anon, sənin anon, fi beytin min qəsəbin, ki abuhu min zəhəbin, anon cənnətdə bir xeymədədir ki, həmin o xeymənin safları qızıldandır və umuduhu yaqud uzunluğu, yaqud, qırmızı yaquddan, İbarətdir beynə asiyyətə imrətə Firon və Məryəm binti İmran. Anon yaxşı bir yerdədir. Fironun yoldaşı Asiyə və Məryəmin, İmranın qızı Məryəmin yanındadır. Fəqalət Fatimə. Bunu, bu salamı Peyğəmbər çatdırandan sonra xanım Fatimə Zəhra buyurur. İnnallaha huvəssəlam, minhussəlam və iləyhissəlam. Allah salamdır, salam ondandır və salam onadır. İfadəsi ilə Allah Təbarəkə və Təalanın salamına cavab verir. 5 yaşında elm mədəninin cavabıdır ha bu. 5 yaşında elm mədəninin cavabıdır. Allah 5 yaşında bir uşağa salam göndərirsə, bu uşağın vücudunda ağlın baş açmadığı sillərin olmasına nədir bu? Bir işarədir. İnsan nurdan uzaq düşsə, necə İnansın ki, Həzrəti Zəhraya mələk nazil olunmuş. Halbuki İmam Sadiq buyurur ki, İndənə Musəf Fatimə. Fatimənin müshəfi var bizim yalnızda. Mələkin nazil olmaq nədir? Quran necə bir kitabdır? Quran özü haqqında buyurur ki, Tənzilun min Rəbbil Aləmin. Aləmlərin Rəbbi tərəfindən nazil olmuş bir kitabdır. İnnəhu lə Quranun kərim ki, o Qurandır. Fi kitabın mübin, hər şeyi bəyan eləyən kitabın içindəndir bu Quran. İndi, bu 5 yaşındakı qız Allah yanından nazil olmuş kitabın Həşr surəsinin axırıncı ayəsi ilə Allahın ona göndərdiyi salama cavab verib. Huvallahu lezi la ilaha illahu. O Allah ki, ondan başqa bir ilah yoxdur məbud olmağa. Alimul qeyb qeybi biləndir və şəhadət aşkarda olanları biləndir. Huvar rəhmanur rəhim. O rəhman və rəhimdir. Huvallazi la ilaha illahu. O bir Allahdır ki, ondan başqa ibadəti layiq bir məbud yoxdur. Və huvəl məlikül quddusu səlam. O, hər şeyin sahibidir, müqəddəsdir və salamdır. Bax, bu ayədəki salam kəlməsi ki var, 5 yaşındakı qız həmən bu ayəyə işarə edir, Allahın salamının cavabında deyir ki, Allah salamdır, salam ondandır və salam onadır. Yəni, bütün salamatçılar. Yəni, zatı eyibdən, işləri şərdən və salamatdır Allah. Mənasını daşıdır. Necə bu xanım mühəddəsə olmaya bilər? Necə olmaya bilər? Allah imam zamanına iqtida edən şəxsin anasına mühəddəsə deyir də, imam zamanı öz anasına mühəddəsə demir.
İmam zamana iqtida edən şəxsin anası müheddəsə olur da, İmam zamanın öz anası müheddəsə olmuş. Ağıl olan budur ki, bu əzəmətdə bir şəxsə bu cür zülm olunub. Bu fövqəladə şəxsiyyətə bu həddə zülümlər olunub. İkinci, xəlifə Muaviyyə yazdığı məktubda deyir ki, Fərəkəltül bab, qapıya bir təpik vurdum. Fəqət əlsəqət Fatimə də qapıya yapışmışdı. Əhşa əha bilbab tətərrüsuhu, qapını özünə sipər eləmişdi. Qapını özünə sipər qərar vermişdi ki, heç olmasa qapının arxasından fikirləşirdi bu güman ilə ki, indi qapının arxasındadır, heç olmasa qapı qabağındadır, sipərdir. Məni vurmaq istəsə də qapı qabağımı alar. Mən neynədim, qapını sıxdım, onun qapının arxasında qoydum və səmi'tu haqət sərəxət sərxətən. Eşitdim, bir qışqırmaq qışqırdı. La ilahe illallah. La ilahe illallah. Ha, sərəxət sərxətən, həsibtu haqət cəalət ə'ləl mədinətu əsfələha. Elə fikirləşdim ki, indi Mədinənin alt üst olacaq. Elə bir qışqırıqla qışqırdı. Həzrəti Fatimə-i Zəhra salamullahi aleyhə. Və bunların hamısı Xanım Zeynəb-i Kübra salamullahi aleyhanın gözü qabağında oldu. Hamısı, hamısı. Hətta bir yeri var deyirlər, qışqırır bu balaca balalar ki, anacan qapının arxasından çıxma, əgər çıxsın, sən də ayaqlar altında qalarsan. Ələ lənətullah ələl qovmi zalimin. Allah zalim qovmə lənət eləsin. Allah biz Həzrəti Zəhra salamullahi aleyhanın xidmətçisi eləsin. Həzrəti Zəhra salamullahi aleyhanın başa düşənlərdən eləsin. Həzrəti Zəhra salamullahi aleyhanın hüquqlarını əda edənlərdən eləsin, onun yolunda qulluq göstərənlərdən eləsin, ona zülm eləyənlərin sırasında bizi qərar verməsin, əlimizi əlimizin üstünə qoysaq, heç nə eləməsək, ağır da olsa deyirəm, Xanım Zəhranın özətçidir, heç kim Xanım Zəhra üçün iş görməsə, iş görməsə, xidmət eləməsə, Xanım Zəhra deyir, məni qapı ilə divarın arasında qoyanla onda bir fərq yoxdur, bu hədisdir. Məni qapının arası, qapı ilə divar arasında qoyanla şərikdir o adam. Bu Xanım Zəhra salamullahi aleyhanın sözüdür, İmam Muhammed Baqir aleyhisselamın sözüdür. Allah bizi bu hüquqları dirçəldənlərdən, əda eləyənlərdən qərar versin. Allah zamanı imamının zuhurunu təcil eləsin. Biz onu gözləyənlərindən, dostlarından, yarı ənsarından qərar versin. Onun zuhuru ilə inşallah Allah təbarəkə və təala Həzrəti Zəhra salamullahi aleyhanın gizlin qalan qəbrini aşkar eləsin inşallah. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyəkəl Hüccət ibnil Həsən. Salavatükə aleyhi və alə abayih fi hadihi sa'ati və fi kulli sa'ah. Veliyyən və hafizən və qaidən və nasirən və dəlilən və aynən. Hattə tuskinəhu ərəbəkə tav'a və tümətə'ahu fi ha təvila. Rəhmətkə ya ərhəmən rəhəmin. Allahumma salli alə Muhammed və alə Muhammed və əccil fərəcəhum və lənə dağhum əcməin. Allah qəbul eləsin inşallah.